gündemden düşmeyen xalq artistimiz, mənim canım, ciyərim, Aygün Kazımova. Salamlayıram Aygün hamısı buradan. Sən bu nə hərəkət? Nə deyirəm? Baba, qoy buraya, mən oxuyum. Ay, yox, ürəyim. Xahiş edirəm, ver, mən oxuyum. Aha, bu... Meyman, biz gedək. Yerdən qoyam. Aygün xanım, qoymur, mən oxuyum. Mən olmaz axı, bu adam bütün... Hər iki məşhur 1351 azeynli ətək geyindi. Mən sevdiyim rəqəm deyəm. Mədən sən dağılır, əzvə Allah. Gündəmdən düşməyən xalq artisti Aygün xanım Kazımova. Özü Aygün Kazımova, Aygün xanım Kazımova. Amma hep canım ziyarımda, Aygün xanım Kazımova. Bu dəfə də geyimiylə bütün diqqətləri üzərinə çəkib. Nə geyinim ki o? Pop diva qatıldığı məclislərdən birində bağlı ətəyi ilə marağa... Ətəy nə deyə, yubqa? Ətəy, yubqa. Marağa səbəb olur. Belə ki, sənətçinin ariya, yaz... Necəsiz, vəziyyət sadı, necəsiz, sağmaçıqdır. Ətəy şey, də bura, bura. Necə oxuyanda mənə məhəmə alıq. 795 dollar. 1351, 795 də mənə sevdiyim rəqəm. Azərəndə oxusaqa neyini bu? Kazımova bu ətəyə ağ rəyini corabla, kropla. Krop, hə, krop. Tamamlayıb. Çorab yaxşı. Söz gedən libası bir müddət əvvəl Azərbaycanlı model Diana Əhədpur da giyinib. Baxalım, mağdəsinin ümumilikdə dəyəri 1795 dollardır. 3051 bu cümlə nə edibsə yaxşı edib, Allah canınıza. Aygün xanım həmişə qaralı giyinib, həmişə. Həmişə. Yəni, bu birinci, mən bu adamla 10 il işləmişəm. Bu adam həmişə... Ətiri də bahalı olub, giyimləri də bahalı olub. Hal da giyib yaraşıb, şal da giyib yaraşıb. Şal da giyib yaraşıb, Allahım. Bir də. İdmanı yerində, figurası yerində. Yəni bu adam, bilsən, çox gözəldir də. Bir də haşiyə çıxın. Üstümdə gəlməm yetim. Bir də haşiyə çıxın. Bizim xəbərləri paylaşan saytlar. Sizdən xahiş edirəm ki, paylaşanda bildirin ki, bu veriliş yumoristik verilişdir. Biz bunu, kesin mən demişəm ki, burada ölürəm də özüm. Pərvində özümü görürəm, bunlar ciddi xəbər kimi paylaşırlar. Sən ciddi demirdin ki onu? Bəs mən elə biləm, sən ciddi demirdin. Biz zaman eləyib, sən ciddi demirsən. Sən bizi demən istəyirsə dolanır hamur. Aycını oxuysan... Senin fikrimiz dedi mənə qarşı. Aycını oxuysan Pərvinə nöz keçsən. Hə? Ya ümumiyyətlə, ya zarfatı qoyar bir qırağı. Çünki tam işəsi bilmir ki, söhbət nədən gedir. Öz mövqeyim bildirir ki, Arifət Nasosunu Pərvinə oxşamaq istəyir. Pərvinə oxşamaq istəyir? Mənə lazımdır. Heç təsəvvür eləmirəm. Sən oxşasın. Pərvin xan. Mən zənnə. Pərvin xan, panyatkadan oxşayaq bir-birimizə. Valla canımızsa. Hə, onu izləyirsən də Pərvin xanımı TikTok-da da. Qarabaqara. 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 Hə, indi burada xəbər var, oxuyarsan.